Çində ölkə üzrə 50-dən çox şəhərdə təhlükəsiz yol üçün sınaq işləri aparılır. Təxminən 10.000 kilometr uzunluğundakı yollarda ağıllı təkmilləşdirmə işləri görülür. Yeniliklər yol hərəkətində təhlükəsizliyi və sığorta qanunlarına yenidən baxmağı labüd edir. Tələblərdən biri də yüksək səviyyəli avtonom idarə etmək üçün tənzimləyici bazanın yaradılmasıdır. Bununla yanaşı, funksional təhlükəsizlik, kiber təhlükəsizlik və məlumatların təhlükəsizliyi üçün standartların formalaşdırılması sürətləndirilir. Çin çiplər, sensorlar hesablama platformaları, şasilərə nəzarəti və internet əsaslı bulud nəzarətini əhatə edən tam ağıllı nəqliyyat sistemi üçün baza yaradıldığını elan edib. Ölkənin insan-maşın qarşılıqlı əlaqəsi kimi texnologiyaları qlobal miqyasda lider mövqedədir. Sükan və aktiv asma sistemlərində irəliləyişlər müasir yollara uyğunlaşdırılır. Ağıllı nəqliyyat sistemlərinin ağıllı şəhərlərlə inteqrasiyası sürətləndirilib. Çində ağıllı nəqliyyat sistemi sektorunda unikal və yeni məhsullar istehsal etmək üçün xüsusi, mürəkkəb texnologiyalardan istifadə edilir. Bununla 400-ə yaxın müəssisə məşğul olur, onlardan 5-i qlobal onluqda yer alıb. Çin avtonom sürücülüyü üçün qaydalar hazırlamaq məqsədi ilə Avropa, Yaponiya və Amerika Birləşmiş Ştatları ilə əməkdaşlıq edir.